Musaya bir neçə təklif var idi. Düzdür, bir müddət əvvəl klub rəhbərliyi açıqladı ki, rəsmi təklif yoxdur. Amma biz bilirdik ki, rəsmi də olmasa bir neçə, 4-5 ölkədən təklif var idi. Mənə görə niyə seçim Jurgen'dən oldu İsveç komandası? Birincisi ona görə ki, Jurgen əsas iki hücumçusunu satdı. Yəni, Qurban Qurbanov oğlunu elə bir kluba göndərmək istəyirdi ki, Musa orada gedib ehtiyatda oturmasın, yəni oynasın. Bir oynamağa görə, ikinci də bəzi insanlar iddia edirlər ki, insan da məsəl üçün Qarabağ klubunu qoyub səviyyəcə aşağı kluba gedərmi? Xeyr, burada məsələ başqadır. Azərbaycan çempionatının səviyyəsini biz bilirik, çox yüksək deyil. Amma Qarabağ necə ki, hər il Avropada oynayır, Jurgen'dən son illərdə konferans liqasını oynayır. Məsələn, ötən mövsüm Gent'in yer aldığı qrupda lider olub. Qarabağ Gent'i keçə bilməmişdi. Bu illərdə yenə konferans liqasındadır, ikinci mərhələdə İsveçlənin Rüsten klubu oynayacaqlar. Yəni, Musa həm daxili çempionatda kifayət qədər oynayacaq, oyun praktikası qazanacaq, həm də Qarabağda olduğu kimi yenə də Avropada oynayacaq və